Mən Arzu Ağayeva, Almaniyanın Hamburq şəhərindən gəlmişəm. Demək, mənim uzun illərdir arxa dişlərim yox idi. Rəfiqəmin tövsiyəsi ilə One Dent klinikasını seçdim. Rəfiqəm çox məmnun olmuşdu və yayda diş implantı əkildi. Rauf doktor etdi mənim diş implantımı. Belə təsəvvür etmirdim. Çox hasand, çox ağrısız, problemsiz dişlər əkildi. Ondan sonra mən geri getdim Almaniya və geri gəldim. Oktyabr ayında sirkon dişlər yerinə qoyuldu və çox məmnunam bu klinikadan. Artıq iki rəfiqəm tövsiyəmlə bura gələcəklər yay tətilində. Dişlərim çox gözəldir, elə bil ki, çox təbii dişlər. Ən önəmlisi də heç bir problem yaşamadım. Nə şişkinlik oldu, nə iltihab oldu və çox məmnunam. Hər kəsə tövsiyə edərəm.